Gəl bura. Özün gələcəksən formada göstərmə. Gəl buna izah elə. Sentyabrın 11-də Yasamal rayon məhkəməsində AXCP üzvü Ruslan Əmirlinin məhkəmə iclası keçirilərkən polis tərəfindən jurnalistlərə qarşı zor tətbiq edilib. Polis jurnalistləri məhkəmə binasından kobudcasına kənara sıxışdırıb. Yaxınlarma! Qutu kamera burada! Əlimi çək, jurnalistəm mən! Nasıl jurnalistəm? Dəqiqə orada seyirik. Araldı! Araldı! Araldır məndə! Araldır məndə! Həmin gün orada zorakılığa məruz qalanlardan biri də Azadlıq qəzetinin jurnalisti Təzəxan Mirələmli olub. Formada göstərmə. Gəl buna izah elə. Jurnalist fəaliyyətinə müdaxiləyə etiraz edən reportoru polis itəliyib və nəticədə o yıxılaraq xəsarət alıb. Həmin gün baş verənlərdən danışan Təzəxan Mirələmli deyir ki, ona qarşı olan bu zorakılıqla bağlı məhkəməyə müraciət edəcək. Ayın 10-dan məlumat var idi ki, AXCP fəalı Ruslan Əmirli Milli Onkologiya Xəstəxanasının qarşısından uğurlanıb. Yəni sonra da məlum oldu ki, o 29-cu polis bölməsindədir və yəni dünən üçün ayın 11-də məhkəmə qarşısına çıxarılacaq. Mənim bir qədər işim var idi, yəni o işi görəndən sonra hər dəsə saat 11 radələrində Yasamal rayon məhkəməsinin qarşısına getdim və gördüm orada xeyli polis nəfərləri var, 7-8 poç patrol, yəni onların içərisində çevik polis alayının maşınları da var idi, maşınların üzərində yazmışdı. Mən əvvəl bir şey anlamadım, yəni heç kim yoxdur, yəni belə siyasi motivlə həbslər olanda adətən məhkəmə qarşısında adamlar olur. Və biraz yaxınlaşanda gördüm jurnalist həmkarımız Xəyala Ağayeva Gülün heç çəkiliş etmək istəmədən onun telefonunu əlindən aldılar. Polis yüzü yuxarı, yəni məhkəmədən yuxarı aparırdı. Mən də onu daha özəl, yəni mən onda münasibət bildirdim ki, qızın telefonunu niyə alıbsan, sənin ixtiyarın yoxdur. Və bizi apardılar, gördüm bir çayxana var, yəni məhkəmədən haradasa 1 kilometrə aralıda bir çayxana var. Orada tanıdığım adamlar var, yəni siyasi fəallar var idi. Gördüm ki, çayxananın içində və çayxananın çöl tərəfində isə xeyli polis var. Yəni elə bil ki, onları ora salıblar və gözləyirlər ki, oradan çıxmasın. Mən girdim əvvəl çayxanaya, baxdım, gördüm nə məsələdir, gördüm bunu. Qayıtıb çıxmaq istəyəndə dedilər ki, olmaz. Dedim, niyə olmaz? Dedi ki, olmaz da, bunlar buradadır. Dedim, onlar siyasi fəallardır, onlar bəlkə də hüquqlarını bilmirlər. Mən buraya iş dalacaq gəlmişəm, məhkəmədən xəbər öyrənməliyəm. Mənə mane oldular və dərhal orada mən 12-14 dəqiqədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etdim və bu barədə məlumat verdim. Yenə də məni buraxmaq istəmədilər, yəni həmin vaxt polislərin sayı çox idi, 3 nəfər polis idi ki, qapının ağzına bunu buraxmadı. Mən orada yüksək səslə, yəni onlara izah etmək istədim ki, siz hansı əsaslarla məni buradan buraxmırsınız. Dedilər ki, olmaz, göstəriş var. Dedim, göstərişi verən rəislərinizdən birini çağırın. Yəni, mən burada baxıram ki, heç bir rütbəli polis görmürəm. Bu arada kiməsə zəng etdilər, nə bilim, nəsə, mən dedim, yox, mən getməliyəm. Bilmirsəm, məhkəməyə gedirəm, hara gedirəm, mən buradan çıxmalıyam. Onda həmin o polis serjantlarından biri, yəni adım da tələb etdim demədi, mənə itələməyə başladı. Və bu itələməyə başlayan ki, ayağım büdürədi, yıxıldım yerə, sonra həmkarlarım, orada olanlar məni qaldırdı. Və mən yenə də o çayxanaya girmək istəmədim və məhkəməyə getmək istədim. Bu arada, yəni məni bir polis nəfərinə qoşub və həmin ərazidən uzaqlaşdırdı. Məhkəmənin qarşısına çatanda işte gördüm, vəkil məhkəmədən, məhkəmə zalından çıxır. Mən burada yenə də peşə fəaliyyətimi yəni davam etdirdim, vəkildən müsahibə aldım və belə davam etdim. İndi dünən, yəni gün ərzində 102 xidmətindən zəng etməmişdilər, amma bugün səhər 102 xidmətindən zəng edib, hadisə barədə necə olur, nə olur danışdım və onlara da bildirdim ki, yəni mənim başıma gələn hadisə, yəni mənim polis zorakılığına qalmağımla bağlı
sizə zəng edəndən sonra bu baş verdi. Onlar dedi ki, yenidən araşdıracaq, zəng edəcək. Amma mən bu məsələ ilə bağlı fikrim var ki, yəni hadisə artıq ictimailəşib, yəni mətbuatda da bununla bağlı xeyli yazılar gedib, hətta bəyanətlər var. Yəni Azadlıq qəzeti öz əməkdaşı kimi məni müdafiə eləyib, Sərhədsiz Reportyorlar Təşkilatı məni müdafiə eləyib və məcburam bununla bağlı məhkəməyə müraciət edib. Artıq Sərhədsiz Reportyorlar Beynəlxalq Jurnalistləri Müdafiə Təşkilatı hadisəni pisləyib. Bu haqda təşkilatın Twitter hesabında yazılıb.